ondan sonra Rusya Ukrayna'yı işgal edebilmez. Gezi tezi Vladimir Putin ve Rus ordusu geri çekilecek. Değerli izleyiciler, Kanal 13'ün efirinden sizlere selamlarım. Efirden ben Şamimin sizinleyem. Konağım ise beynəlxalq münasibətlər üzrə analitik Teymur Qasımlıdır. Teymur Bey, hoş gördük sizi. Şamo Bey, hoş gördük. Sizi ve izleyiciler salamlayıram. Dəvətin üstünə çok teşekkür ederim. Ben teşekkür ederim. Teymur Bey, artık Rusya'nın Ukrayna ərazilərinə hücum etməsindən 17 gün keçirdik, demək olar. Ancaq bilirsiniz ki, Rusya 3-4 gün ərzində Ukraynanı işğal etməyi planlaşdırmışdı. Göründüyü qədər məqsədinə çata bilmir. Bu müddət ərzində Rusya məqsədinə çata bilmədisə, yəni Ukraynada qalib ola bilmədisə, bundan sonra bu mümkün görünür. Tamamilə düz deyirsiniz Şamo Bey. Mən Ukrayna cəmiyyəti, dövləti birinci gündə baxanlar şok effektindən çıxdı. Həqiqətən, hətta Amerikalı hərbi ekspertlər, dünya dövlətləri, şəxsən mən özüm də şübhəliydim ki, Ukrayna dövləti belə dirəniş göstərmək və dirəniş göstərir, bir tarix yazır, bir qəhrəmanlıq yazır. Bir balaca hərbi havada müdafiə prosesləri zəifdir, onu da gücləndirirlər. Və bilirsiniz ki, Şamo Bey, bu Rus əsgərlərinin üstündən çıxan xəritələrdən də sizin sözdə qüvvət. Ən uzağı 6 Mart'a bu iş bitməliyim. Hiç, amma çox dəstər olsun ki, bu iş bitmədi. Və Ukrayna xalqı, əsgərləri, qəhrəman xalqı dirənişən oldu. Və bugündən sonra da artıq Rusiyanın Ukrayna işğal etmək planı fiyaskoya uğradı. Bundan sonra Rusiya Ukraynanı işğal edə bilməz. Ancaq lokal müharibələr davam edir, bilirsiniz, günahsız əsası bu körpələrin ölməsi çox bir şeydir. Ona görə də bugündən sonra Rusiyanın Ukraynanı işğal etməsi qeyri-mümkün görsənir. Teymur Bey, yəqin diqqət etmişsiniz, sosial şəbəkədə, mətbuatda yazılıb, Ukrayna Müdafiə Naziri Aleksey Reznikov Facebook səhifəsində qeyd edib ki, Ukrayna Rusiyanın təslim olmasını anlayışla qəbul edəcək. O, Rus əskərlərini təslim olmağı tövsiyə edib. Yəni, hazırki durumda bu Ukrayna xalqına bir ruh vermək üçündür, yoxsa konkret desək elə Rusiyanın məğlub olduğunun göstəricisidir. Mən düşünürəm ki, həm bu Ukrayna xalqının ruh verilməsidir, həm də Rusiyanın bir məğlub durumu artıq vəziyyətin gəldiyidir. Və hörmətli Şamo Bey, dünən Yosrağa gün Ukraynanın Müdafiə və Təhlükəsizlik Şurasının sədri açıqladı ki, kifayət qədər əsir götürmüşük və üstə gəl bu uğursuzluqlara görə Rusiya Federasiyasının 8 generalı istefaya göndərilir və hətta cinayət işi açılanlar da var. Ona görə mən düşünürəm ki, bu həm bir ruh düşkünlüyü, həm də təslim olmasıdır və təslim olanlar da var. Və bilirsiniz ki, Rusiya Federasiyası bu müharibədə həlak olan, yəni insanların cənazəsini qəbul eləmir. Ukrayna dövləti məcbur olaraq özü dəfn edir və Vladimir Zelenskinin demək müşavirinin də istinadən deyirəm ki, 400-dən deyir çox əlimizdə əsir var. Ümumiyyətlə Rusiya ordusu bu müharibədə, bu əməliyyatda tam biabırsız rusvay bir vəziyyətə düşür. Bilmirəm nədir, nə səbəbədir. Ona görə də Ukraynanın müdafiə nazirinin fikri doğrudur, yerindədir. Həm ruh, həm də Rusiya ordusunun əsgərləri təslim olması çağırışı yerindədir. Bu bəy, deyirsiniz ki, Rusiya çox acınacaqlı duruma düşüb, biabırsız vəziyyətdədir. Bəli. Ancaq yəqin ki, məlumatınız var. 10 mart tarixində Rusiya prezidenti Putinlə Fransa prezidenti Macron arasında telefon danışığı olub. Macronun açıqlamasına görə Rusiya müharibəni davam etdirəcəyini bildirir. Yəni, o Putinin şərtlərinin də çox qəbul edilməz olduğunu söyləyir. Bu halda nəyə güvənib Putin bu qərarı verir? Yaxşı sualdır. Birincisi, Putinin məncə yerində kim olsa, yəni düzgün ki, öz dövlətini fəlakətə suruma doğru aparır, bugün geri çəkilməyəcək. Çəkilsə, siyasi karyerası, siyasi nüfuzu Rusiya cəmiyyətində bitəcək. Bu bir. İkincisi, geri çəkilsə, 1999-cu ildə hakimiyyətdə olduğu müddətdə ilk dəfə bir müharibəni məğlub olacaq. Bilirsiniz, Çeçen müharibəsi, digər. Çünki bu maraqlıdır ki, 2014-cü də reytingi zəif idi, Kırımı işğal elədi, bunun birdən-birə Rus cəmiyyətində nüfuzu reytingi artdı. İndi isə Vladimir Putinin geri çəkilmə şansı yoxdur. Çünki çəkilsə,
həm daxili klanında, həm də digər məsələrdə Rusiyanın belə deyək imicinə böyük zərər dəyəcək. Ancaq gezi tezi Vladimir Putin və Rus ordusu geri çəkiləcək. Çünki ağır məğlubiyyət və bu rusvasiyyətin nəticəsində Rus ordusu geri çəkiləcək. Bəli, Vladimir Putinin şərtlərini heç kim qəbul etməməlidir. Ukrayna dövləti, Ukrayna xalqı da son qanına qədər döyüşməlidir, vuruşmalıdır. Rusiyanın heç bir şərtini yerinə yetirməməlidir. Donetsk, Luqansk, Ukraynanın ərazi bütövlüyü o çərçivəsi olana qədər mübarizə aparmalıdır. Temur bəy, diqqət etdinizsə 10 mart tarixində Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlunun vasitəsiliyi ilə Rusiya və Ukrayna Xarici İşlər Nazirlərinin görüşü baş tutdu. Lavrov və Kulebanın görüşü alındı. Ancaq bu görüş də bir nəticə vermədi. Bu görüşlərin davam etdiriləcəyi təqdirdə bu danışıqlar yolundan bu məsələnin həlli gözlənilir. Ümumiyyətlə, o insanlar, bu görüş öncəsi bəzi insanlar bununla bağlı çox optimist fikirlər bildirirdilər. Türkiyənin burada uğur qazanacağı və bu görüşdə... Mən bunu gözləmirdim. Amma yenə diplomatik təmasların qurulması önəmlidir, yerindədir. Belə gəldi ki, nəyindən nəticə budur ki, Ukrayna, Rusiya nümayəndə heyətlərinin görüşü çərçivəsində yenə bir humanitar məsələlərdə razılıq əldə olunub. Ancaq Lavrov özü dedi ki, biz bura ATŞ-ə dayandırmağa gəlməmişik. Rusiyanın, Ukraynanın xarici işlər nazirində o sözü təkrarladı. Ancaq belə görsəndi ki, Türkiyə Respublikasının xarici işlər naziri hörmətli Mövlüt Çavuşoğlunun fikrindən belə görsəndi ki, gələcəkdə Vladimir Zelenski ilə Putinin görüşü nəzərdə tutulub ola bilər. Buna görə də burada çox ağır şərtlər var. Burada bir uğur da gözlənilmirdi. Çünki Rusiya Kırım'ın işğalını tanıdır. Artıq bilirsiniz, artıq Luganskı, Donetskı da deyir artıq tanımalısan və bunun bir tərəfə. Ona görə də bunun bir uğursuz olacağını düşünürdüm. Ancaq burada, hələ ki, burada söz sahibi, önəmli sahibi Vaşıqtondur. Bu müharibəni dayandıra biləcək tək güc, tək qüvvədən Vaşıqtondur. Və ön önəmlisi də Ukrayna dövləti xalqının da burada bu müharibədə uğur qazanması, böyük bir üstünlük əldə etməsi bu müharibənin dayanmasını sürətləndirəcək. Bundan öncəki sualda Temmuz bəy qeyd etdiniz ki, Rusiya Ukraynada məğlubiyyətə uğrayacaq. Bu Rusiyanın məğlubiyyətə uğraması region üçün əhəmiyyəti nə olacaq? Yəni yeni dünya düzəni formalaşır mı? Bu yeni dünya düzənində Azərbaycanın yeri necə olacaq? Yaxşı sualdır. Bilirsiniz ki, uzun müddət ABŞ-la Çinin münasibətləri yaxşı olmayıb. Çinlə Sovet İttifaqının yaxşı münasibəti normal bir münasibətdə olub. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Henry Kissinger'in diplomatik bir profesional bir diplomat olub, bir diplomatik gedişlərin nəticəsində Nixona başa saldı ki, izah elədi ki, biz Sovet İttifaqını yalnızlaşdırmaq üçün Çinə yaxınlaşmalıyıq. Bu günləri və onun nəticəsi olaraq ABŞ-lə Çin yaxınlaşdı. Sovet İttifaqı tək qaldı, Əfqanistanda biabır oldu, rüsvay oldu və Sovet İttifaqı dağıldı. Bu günləri diqqət edirsə, Amerika Birləşmiş Ştatları o siyasət aparır, Venezuela ilə barışmaq artıq danışıqlar gedir. Hətta İran ilə belə sanksiyalar götürülmüşdür, amma son anda Rusiya burada şərt qoydu, vetosundan bu iş alınmadı və dünənlərimə bilirsiniz, Türkiyə Respublikasının prezidenti ilə danışılıb. Qısası olaraq Amerika Birləşmiş Ştatları bugün Rusiya Federasiyasını yalnızlaşdırmaq üçün siyasət aparır. Rusiya Ukraynada nə qədər məğlub olursa, Qafqaz bölgəsi o cümlə bizim üçün böyük uğurdur. Bizim Qarabağ ətrafındakı olan problemlərimizin həll olunmasını daha da tezləşdirir və bizim üzü qərbə getməyimizin belə deyək bir yolu açılır. Ona görə də Rusiyanın Ukraynada məğlub olması həm Qafqaz üçün, həm bizim üçün, həm də dünya nizamı üçün də çox önəmlidir. Və bir məsələni də deyim, hörmətli Şamov bəy, hal-hazırda belə diqqət edirsinizsə, burada Çin məsələsi də çıxıb. Çin üzdə olsa da pərdi arxasında danışıqlar aparır. Çünki Çin də bu müharibədə nəziyyətsə, artıq ABŞ ona deyir ki, ya bizim yarımızda olsan, ya da o. Çünki Çinin Xarici İşlər Naziri mətbuat sözçüsü dedi ki, bizim şirkətlərimizə qarşı da əgər sanksiya qoyulmuyor, qoyulsa biz buna qarşı adilətlə cavab verəcəyik. Ona görə də yeni dünya nizamı dəyişir. Rusiya-Ukrayna müharibəsi dünyanın
o cümlədən keçmiş postsovet ölkələrinin taleyini və o cümlədən bugün bizim bugündən sonra da Qarabağda güclənməyimizi və yaxud da ki, mövqeyimizin güclənməsindən böyük təsir göstərəcək. Elə Qarabağdan söz düşmüşkən Teymur bəy, bilirsiniz ki, son günlər Ermənistan silahlı qüvvələri daha dəqiq desək, Qarabağda sülh məramların müvəqqəti yerləşdiyi ərazilərdə qanunsuz erməni silahlı dəstələri Azərbaycan ordusunun mövqelərinə atəş açır. Bəli, hətta bir şəhidimiz Adizli var. Olaraq, bəli. Yəni, bu günlərdə də bilirsiniz ki, daha dəqiq desək, martın 10-da Azərbaycan prezidenti İlham Əliyev Türkiyədə işgüzar səfərdə idi. Bəli. Bu işgüzar səfərdən sonra gözləntiniz nədir? Yəni, sosial şəbəkədə bu cür fikirlər var ki, Xankəndi, Xocalı və digər işğal altında olan iki rayonumuz işğaldan azad olunacaq. Sizin bir gözləntiniz varmı bu proseslərdən? Mənim 10 noyabrdan sonra hər zaman bildirmişəm, biz xarici siyasətimizi gücləndirməliyik, diplomatiyamızı gücləndirməliyik, milli birliyimizi qorumalıyıq və o cümlədən də Rusiyanın bizə qarşı olan istəklərini, şərtlərini qəbul etməliyik və bugünə qədər də bizim dövlətimiz Rusiyanın heç bir şərtini, Azərbaycana qarşı olan ağır şərtini qəbul eləmir. Və mən 10 noyabrdan sonra da ümidimi üzməmişdim ki, Xankəndi, Xocalı, Əsgərə və digər bizim ərazilərimiz bizim olacağına və buna da inanıram. Və o sözdə mən ən çox deyənlərdən biriyəm ki, biz ikinci bir xarvatlar kimi əməliyyat aparmalıyıq və aparacaq da gecik-tecik. Çünki bu belə gedir. Qaldı atəşkəsin pozulması məsələsinə. Bunu birbaşa Rusiya eləyir. Bilirsiniz ki, orada bir oyuncaq respublikasının dırnaqarası rəhbəri, 2 gün bundan qabaq Şamov bəy, bəlkə də siz mətbuat işçisi olaraq izlədiniz, dedi ki, güya bu namizədliyini verməyəcək ki, növbəti seçkilərdə. O ona verir ki, orada hal-hazırda bu oyuncaq respublikada hakimiyyətə gəlmək üçün Kaçaryan, Sarkisyan qüvvələri arasında mübarizə gedir. Təbii bunların bir yolu da Yeltsin Kremldir. Bundan mübarizə gedir. Ona görə də mən düşünürəm ki, bu atəşkəsin pozulmasının səbəblərindən biri tez-tez həmin o qurumlardır və o həmin o dırnaqarası qeyri-qanuni dəstələrdir. Mərkəzi hakimiyyətə qarşı bir revanşist hərəkət etməlidir və bunun qarşısı da alınır və alınmalıdır. İkincisi, Azərbaycan Respublikasının prezidentinin səfərini mən bir işgüzar olaraq və burada əsas da Rusiya-Ukrayna münasibətlərindən bağlı. Üstə gəldə bilirsiniz ki, Azərbaycan Respublikasının prezidentinin səfərindən öncə Çavuşoğlu gəlmişdi. Siz diqqət elədinizsə, bizim mətbuatda onunla bağlı çox qeyri-düzgün olmayan informasiya şərh verildi. Orada kim gəlmişdi? Çamov bəy Çavuşoğlu'nun yanında. Sərhəd Qılıç. Sərhəd Qılıç kimdir? Türkiyənin Ermənistanla danışıqlarında nümayəndəsi. Çavuşoğlu'nun Azərbaycana səfərində bir nömrəli məsələ Türkiyə-Ermənistan münasibətləri müzakirəsi olub. Türkiyənin Ermənistanla danışıqlarla bağlı məlumat verilməsi. Bilirsiniz ki, Ermənistanın xarici işlər naziri artıq Antaliyadadır. Burada danışıqlar olur. Düşünürəm bu işgüzar səfər idi. Həm Rusiya, Ukrayna, həm enerji məsələləri və o cümlədən də Şuşa bəyannaməsi ilə bağlı atdan addımlar, Azərbaycan Respublikasının silahlı qüvvələrinin təkmilləşməsi ilə bağlı da burada müzakirələr, danışıqlar atıla bilər. Qaldı bizim Xankəndi, Xocalıda antiterror əməliyyatları aparılmağımız. Bunun bir daha təkrar edelim. Rusiyanın burada zəifləməsi və məğlub olması bizim uğurumuzadır, bizim böyük güc qazandıracaq və biz zamanı mövqeyi uyğun olaraq da bizim şərtlərimizi Ermənistan hakimiyyəti, Rusiya Federasiyası yerinə yetirməsə də gezi, tezi antiterror əməliyyatlarını aparmalıyıq. Teymur bəy, elə diqqət etdiyisə Antaliyada keçirilən diplomatik foruma 11-13 mart tarixlərində keçirildi bu forum. Bu foruma Qazaxıstanın keçmiş prezidenti Nazarbayev dəvət olunub. Bəli, çox maraqlı gelişdi. Çünki bilirsiniz ki, ilin əvvəlində Qazaxıstanda çox ciddi ixtişaşlar baş verdi. KTMT qüvvələri Qazaxıstana dəvət olundu. Hazırki durumda, yəni siz də qeyd etdiniz ki, artıq Rusiya zəifləyib. Bu durumda Nursultan Nazarbayevin Türkiyəyə dəvət olunması sizcə nəyə hesablanıb? Yəni, bu gedişlərin sonunda onun yenidən hakimiyyətə gətirilməsi mümkündür. Ümumiyyətlə, nə baş verir? Şamo bəy, çox maraqlı və yerində sualdır və bizim bilirsiniz ki, ölkəmizin rəhbəri də
Antalya diplomatiyasında çıxış etdi, iştirak eləmək üçün də bir səfəri olacağı gözlənilir. Və bu günlərimdə NATO-nun baş katibi də artıq gəlir. Bəli. Və gəlir. Və Camov bəy, həqiqətən bu Antalya diplomatiyasında mənim üçün ən önəmli Türkiyə-Ermənistan Xarici Nazirinin görüşü idi. Olacağı maraqlı. İkinci bu Nazarbayevin birdən-birə səfərə gəlməsi. Bunu bildiyimiz qədər Rəcəb Tayyib Erdoğan dəvət edir. Bu günə qədər bu adam haqqında, Nazarbayev haqqında çox ciddiyyətli məlumatlar hardadır, nəsli bilinmirdi. Birisi bir video hazırlamışdı. Mən düşünürəm ki, Nazarbayevin Antalya diplomatiyasına səfəri Rəcəb Tayyib Erdoğanla görüşündə öz şəxsi istəkləri üçün hansısa bir tərəfləri sürə bilər. Bilirsiniz, onun klanına qarşı bir orada bir mübarizə gedir. Onun qarşı bir təhlükəsizlik və digər məsələlər var ki, onu istəyə bilər. Nursultan Nazarbayevin yenidən hakimiyyətə gəlmə qapısı bağlanıb. Siyasi karyerası çox acınaqlı vəziyyətlə bitir. Mən düşünmürəm, bu yenidən hakimiyyətə gələr. Ola bilər şəxsi təhlükəsizliyi və yaxud da indi şəxsi təhlükəsizliyində də problem yoxdur. Çünki tutsaydılar, tutardılar. Nəsə bir şəxsi istəkləri ilə bağlı ola bilər. Və üstə gəldə, hörmətli Kamal bəy, bilirsiniz ki, Putin Qazaxıstan, Ukrayna məsələsində Qazaxıstandan tələb olmuşdu. Maraqlıdır, mən bunu gözləmədiyim anda Tokayev bunu geri çəkib, ora ordu göndərməyəcəklərini bildirib. Hətta Qırğızistan da artıq bundan bağlı. Hətta mitinglər belə keçirtməyə dəxili yoxdur deyə Rusiyanı dəstəkləyə bilər, Ukrayna icazə verib. Ona görə də Nazarbayevin bu səfərində çox maraqlıdır, çox bir sürprizdir. Ola bilər, amma sizin ikinci dəfə Nazarbayevin hakimiyyətə yeri gəlmə şansı yoxdur. Orada ola bilər nəsə bir qlobal məsələlər, Türkiyə-Qazaxıstan münasibətləri və digər məsələlər. Amma konkret olaraq Nazarbayev artıq Qazaxıstan Respublikasını idarə etmir. Ona görə də onun hər hansı bir Qazaxıstan dövləti adı altından danışıqlar aparması bir təsir gücü yoxdur. Ancaq öz şəxsi ilə bağlı nəsə bir şey ola bilər. Burada Türk Dövlətləri Təşkilatının inkişafınla bağlı səylərdən söz gedə bilərmi? Yəni, bu təşkilatın gücləndirilməsi istiqamətində addımlar atılmaq üçün. Ola bilər, Şamo bəy, indi o Aqsaqqallar Şurasını bilirsiniz, sədridir, böyük Aqsaq, Türk dünyasının belə Aqsaqqalıdır, indi düzdür. İndi o yeni rəsmi gedir. Ola bilər, mən Türk dünyasının, Türk dövlətlərinin, təşkilatının inkişaf eləməsini, gücləndirilməsini İstəyirəm, dəstək də verirəm. Amma bu son 30 ildə bilirsiniz, çox təsir olsun, bu güclənmədi, dəstək olmadı. Olmayıb bəzi məsələlərdə konkret olaraq. İndi bugündən sonra hər hansısa bir fikir mübadiləsi apara bilər. Amma bir daha təkrar edirəm, hörmətli Şamo bəy. Nursultan Nazarbayev Qazaxıstan dövlətində hər hansı bir dəqiqə bir vəzifə tutmur. Ona görə də o orada Aqsaqqallar Şurasının sədri Türk dünyası ola bilər. Bununla bağlı bir şey eləyə bilər. Amma onun siyasi karyerası artıq bitir. Teymur bəy, biraz öncə qeyd etdiniz ki, Rusiya artıq məğlubiyyətə uğrayıb. Bu məğlubiyyət Türkiyə üçün hansı imkanlar açır? Bilirsiniz ki, bu müharibənin dayandırılması üçün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan çox ciddi səylə danışıqlara girir. Dünən də elə Amerika Prezidenti Joe Biden'lə telefon danışığı olub. Yəni, həm Rusiya Prezidenti, həm Amerika Prezidenti hər tərəfli əlaqələrində çox gedişlər edir. Bu, müharibənin dayandırılmasına çalışır. Bu müharibədə qeyd etdiyim kimi, Rusiya məğlub olarsa, Türkiyə üçün hansı imkanlar asılır? Xüsusən də Qafqazda Türkiyənin güclənməsinə nə dərəcədə yol açır? Yaxşı sualdır, Şamo bəy. Türkiyə Respublikası Birləşmiş Millətlər Təşkilatında da, Avropa Şurasında da bilirsiniz, Rusiyaya qarşı bir səs verməyib, yəni bir tərəf qalır. Amma bilirsiniz ki, Türkiyə Respublikası bugün paralel bir apış aparır. Həm Ukrayna ilə münasibətlərini saxlayır, həm də Rusiya ilə münasibətləri saxlayır və belə də aparır. Amma bilirsiniz ki, Krımın işğalını tanımır. Bugün bilirsiniz ki, Ukrayna dövlətini fəlakətdən xilas edən bayraqdarlardır, dronlardır. Çünki hərbi hava müdafiə sistemi yoxdur demək olar ki. Budur, Türkiyə bu işi uğurla aparsa, paralel böyük uğur qazana bilər. Məsələn, biz sizə fikir bu adləmdə demişdik ki, turizm
gələ bilər, turist gələ bilər. Amma çox təəssüf olsun ki, Camo bəy, mən dünənlərim Türkiyənin Turizm Assosiasiyasının rəhbərindən baxdım. Dedilər ki, Rusiyaya qarşı olan bu sanksiyalar çox təəssüf bizim turizm sektorumuzda vuracaq. Demək, burada bir qazansız çıxmaq məsələsi var. Qaldı Rusiya-Ukrayna müharibəsində Rusiyanın məğlub olması, Türkiyənin Qafqazda var olması, bunu hər zaman bugün qəbul etmədi. Rusiya ilə Türkiyə Qafqazda, hətta İranı alaraq da müəyyən siyasi gedişlər edirlər və siyasi oyunlar aparırlar. Rusiya Qafqazda Türkiyənin siyasi bir gücü olması heç vaxt imkan verməyəcək. İqtisadi gücü olması o maraqlarındır. Ancaq Rusiyanın Ukraynada məğlub olması əlbəttə Türkiyənin konkret olaraq Qafqazda, Gürcüstanda siyasi gücü olmasının üçün bir, necə deyərlər, təsir ola bilər. Amma bilirsiniz, son zamanlar Gürcüstan-Türkiyə münasibətlərində normal soyuqluq var, digər məsələlər. Ona görə də mən bu fikri razıyam ki, Rusiya-Ukrayna müharibəsinin Rusiyanın məğlub olması və hazırki sanksiyalar sistemində ağır çətin olması Türkiyənin Qafqazda gücləndir. Ancaq hörmətli Şamil bəy, unutmayaq ki, Türkiyə ilə Rusiyanın iqtisadi əlaqələri var. İddialar var ki, Rus oliqarxları artıq milyonsa Türkiyəyə gəlir, hesablar açdırırlar. Yəni, bunu da var, bunu da Qərb görür, bunu da Biden görür, bunu da Washington görür. Bu da Türkiyə üçün də bir təhlükəli gedişlərdən biridir. Yəni, heç kim savab. Məsələn, dünənlərim Biden'dən Erdoğan'ın görüşündə çox səmimi bir dil olub. Çünki bu bir, deyirəm, Rusiyanın yalnızlaşdırmadır və Erdoğan orada bir söz deyib ki, Trump'ın vaxtı bir sanksiyalar olub Türkiyəyə başlayır, yəni iqtisadi onları geri götürmə vaxtıdır. Ona görə də Türkiyə bu işi uğurlu bir daha təkrarlayım, aparsa qazansız çıxacaq. Amma elə etməməlidir ki, ziyan çəkməsin. Teymur bəy, bilirsiniz ki, bu Rusiya ilə Ukrayna müharibəsinə görə dünyada neftin, qazın qiyməti qalxıb. Bəli. Rusiyanın bu neft-qaz idxalının qarşısını almaq üçün Amerikada çox ciddi səylər göstərir. Bəli. Amerika prezidenti artıq neft-qaz idxalına qadağa qoyub. Eyni zamanda Böyük Britaniyada neftin alışını dayandırıb. Həmçinin Çinin də artıq Rusiyadan neft idxalını dayandırmasıyla bağlı məlumatlar var. Yəni, bu halda Amerikanın və digər qərb ölkələrinin İran neftinə çox ciddi ehtiyacı yaranır. Eyni zamanda Venezuela neftinə. Bilirsiniz ki, bu ölkələr, bəli, bu ölkələr ciddi neft-qaz ehtiyatlarına malikdir. İrana yaranan bu ehtiyacdan dolayı İran üçün hansı imkanlar açır bu müharibə? Çox yaxşı sualdır. Bilirsiniz ki, Viyana'da çox böyük danışıqlara gedir 2015-dən bağlı və böyük də hətta sözünüzə qüvvə ABŞ İrana icazə vermişdir artıq neftini sata bilərsən. Amma çox təəssüf olsun ki, Rusiya-Ukrayna müharibəsinin başlamasından Rusiya istifadə elədi bu İranın nüvə danışıqlarının məsələsinə veto qoydu. Və hətta İran tərəfi belə çox böyük belə müsüzlə düşər olsun. Niyə Rusiya bunu elədi? Həm enerji məsələsinə görə. Niyə? Çünki İranın enerjisi, Venezuelanın enerjisinə Amerika Birləşmiş Ştatları ABŞ Vaşinqtonu təmin edib Rusiyanın asılılığından xilas eləməsi. O cümlədən də Şamov bəy, bizim. İndi hələlik çox təəssüf olsun ki, danışıqlar dayanıb, İran çox böyük məsuğa gətirib çıxardı. Nə zaman qədər olacağı hələ bilinmir. Ancaq mən düşünürəm ki, ABŞ dövləti, o cümlədən də Almaniyası və Fransası alternativ dedi Rusiya enerjisindən bir planlarımız var. Bu qeyri-rəsmi də olsa Rusiya, demək, Rusiya enerjisindən Avropanı xilas etmək üçün bir planlar var və o cümlədən də bizim də. Bilirsiniz ki, bizim Türkmənistanın qazını da bizim üzərimizdən gedir. Bəli. Və bu gündə biz önəmli bir faktora, önəmli bir oyuncuya çevrilmişik. Ümumiyyətlə, 44 günlük vətən müharibəsindən sonra biz obyektdən subyektə çevrilmişik. Dünyanın güc dövlətləri artıq bizdən oyun qaydalarına görə oynamağa başlayıblar. Düşünürəm ki, İranın və ABŞ-ın da bilirsiniz Venezuela ilə görüşməsi, Venezuela prezidenti Maduro dünən dedi ki, növbəti etap olacaq ABŞ-ın görüşlərimizin. Bəli, bu alternativ olaraq da Rusiya enerjisinə qarşı bir atılan addımdır. Məncə qeyri-rəsmi yollarla da olsa da bəlkə bu enerji də satıla bilər. Çox sağ olun Teymur bəy, təşəkkür edirəm. Siz sağ olun Şamo bəy, minnətdaram.